Şükür meditasiyası. Rahat vəziyyətdə otur. Kürəyin dik, ayaqların yerdə və əllərin qucağında ən rahat olacağın bir vəziyyətdə otur. Çiyinlərini dairə şəklində 3-4 dəfə geriyə doğru fırlat. Onurğan düz vəziyyətdə oturmuşsan, dərin bir nəfəs al. Yavaşça nəfəsini ver. Yenidən dərin bir nəfəs al. Nəfəsini saxla. Yavaşça üfürərək nəfəsini ver. İndi burada olduğunu hiss et. Etməyin gərəkən, yetişməyin gərəkən bir işin yoxdur. Sakitsən və rahatsan. İndinin fərqindəsən. Diqqətin burnunda olsun. Burnundan dərin bir nəfəs al və burnundan yavaşca nəfəsini ver. Sadəcə nəfəsini izlə. Bədəninin içində sakit, huzurlu və rahatsan. Zihnindən düşüncələr keçsə, onları dayandırmağa çalışma. Düşüncələr gələn zaman burnundan aldığın nəfəsə diqqət et. Etməyin gərəkən nəfəsinin yumşaq bir şəkildə ciyərlərinə girib çıxdığını hiss etməkdir. Dərin bir nəfəs al. Yavaşca nəfəsini ver. İndi sən özünü çiçəklərlə və ağaçlarla dolu bir bağçada, bir skamyada oturduğunu xəyal et. Bura huzur dolu, səssiz bir bağçadır. Və sən güvənli və rahatlamış vəziyyətdə skamyada oturmuşsan. Ətrafını əhatə edən ilıq hava sevgi titrəşimləri yayır. İndi əllərini sinənə qoy və şükür etməyin gözəlliyini hiss et. Mənimlə birlikdə sən dedi. Dediklərimi təkrar et. İçimə çəkdiyim huzur dolu havaya şükürlər olsun. Bədənimdə duyduğum rahatlığa və sağlamlığa şükürlər olsun. Həyatın mənə öyrətdiyi bütün ruhsal dərslərə şükürlər olsun. Dünyada olan, mənim olan nemətlərə şükürlər olsun. Hər anımın içindən axan gözəlliklərə şükürlər olsun. Sevgi ilə əhatə olunduğum ilahi gücə və yaradanıma şükürlər olsun. Şükürlər olsun.
Şükürler olsun. Gözlerimi bu güzel duygularla açıram ve hayatıma yeni güzel ihtimallar davet edirəm. Ellerimden axan, kalbimde toplanan bu mühteşem yaşam enerjisini sevdiklerimle ve bütün canlılarla paylaşırım. Şükürle gelen rahatlama ve huzur bütün gün artık benimledi. Ve elə də oldu. Ve elə də oldu. Sevgiler.